və onlara sual veririk. Quranın Allah Teala tərəfindən nazil olmasını necə bildiniz? Əgər siz vəhyə dönmürsünüzsə, yəni sünnəyə, Quranın Allah tərəfindən nazil olduğunu Muhammed sallallahu aleyhi və səlləmin üzərinə. Çünki sən Quran-ı Kərimi sənədlə sahabələr, tabeinlər onlardan sonra gələnlərə ötürdülər. Və sən bununla bildin ki, Allah kitabını Muhammedin üzərinə nazil edib. Və sən bunu qəbul eləmirsən. Deyirsən ki, sünnə bizə lazım deyil. Quran bizə bəsdir. Quran sənə necə bəsdir və sən necə bildin ki, Quran nazil olub? Hardan bildin? Yəni, heç bir məslərə dönmədən, yəni birdən ayə gətirər, yox, sən hardan bildin o ayə nazil olub? Yəni, sən o ayənin nazil olmasını ancaq sünnə ilə bilə bilərsən. Aydındır, sünnəsiz bilə bilmərsən, Quran nazil olub.